Video çarxda tütün məhsullarından istifadə olunub. Bəlkə də elə siqaretdir narkomaniyanın başlanğıcı. Siqaretə yox deyək. Mənim bədənimə ağrı çatmamış, bu uşaq qarnına çabalayırdı. Hiss edirdi. Mən deyə bilirəm, mənim qızım tərpənir, oynayıram. Ana kimi göy hissiyat gəlib mənə. Əlimi qoyuram qarnıma ki, sən uşaq ağrıda çabalayır. Neçə dəfə üzr istəyirəm, açılış olub, açılış uşağın düşmə qorxusu olub. Həkimə getmişəm, həkim damar tapmır ki, vırsın mənə. Bax, 800 gündən hamilə vaxt yemək yeməmişim. 800 gün. Ona mən çatmırdı ki. İki dəfə səhvən burcu yeməkləyən vaxtlarımda elədim, tuvaletdeydim, bu yeməklədiyini hələ görməmişdim. Evdən eləyirdi, tam gəzə bilmirdi, elə qaldı, qalxıb otururdu, elə addım atıb gedəmirdi. Mən öz evimdə tuvaletdeydim, qapımda evdə heç kim yox idi. Belə görürüm ki, uşaq səndə o boyda yolu yeməkləyib gəlib, əli ilə qapını belə açdı. Mən də ərimdə yenə burada. Mən siz ahilə bilirəm, yəni uşağın mənə diqqətlə baxmağı, yəni ona çatmadım, mən onun qabanda çox pis tanıdım, yəni. Yəni 22 yaşa qədər çox bir həyat. Bir səyahat görmüşəm, onu bilirəm. Başlayaq. Başlayaq. Danışın da, danışırdı o. Ha, olan. Adım olmasa çəkilməsi daha yaxşı. 22 yaşım var. Bakı şəhərində anında olmuşam. Bakı şəhərində qalmışam, nəyə qədər də. Özür. Narkotik eləmişsiniz. Narkotik ilkin başlanğıcı nə işləyəm? Sigareti saymasaq, sırf nə işləyəm danışsaq. 16-nın tamamı 17-yə az qalmış. Haradasa 17-yə 2-3 ay qalmış yay aylarında. Nəşəni ilk dəfə çəkmişəm, bir də ondan qabaq, özür istəyirəm, mən əvvəlcə ətrafımdan özüm oğlan kimi böyümüşəm deyə, ətrafımdan ancaq qızlar olurdu. O vaxtda klubların zaten açılan təzə vaxtlarıydı, qladiyator zad var idi. Uşaq idi, məktəbdən qaçırdım, bir-iki dərs tez, gedirim yolu pul zad düzəldirdim, qaçırdım, girdim ora. Orada qızlar vardı, 5 manat pul atışmışdıq hərə. Daşə 10 manat mən qoymuşdum. Belə butulkanın içinə, onda iki dəfədir qoymuşdum. Butulkanı belə qırağına əritdilər, üstünə fariqa qoydular, deşdilər, otu çoban yastığı ilə, də ramaşqa ilə. Ölü də çəkdi, öskürmə tutdu, boğulurdum. Yaxşısan, yaxşısan deyib, mənlə başladılar məzələnməyə də, yəni ciddi bir sözlə. Onlar mənə çatmırdı, elə bildim ki, belə olmalıdır. Hamı da, hamı gülür, prosta, özür istəyəm, yəni, bizim deyəcək, kayf çəkirdi, yəni. Abi ki, hamı mənə gülürmüş. Ondan sonra, bir yaxın rəfiqə saydığım, bütün bunların başlanğıcı deyək, bir qadınla tanış oldum. Qadın deyənə ki, elə qadın sayılır, məndən yaşca böyüdü, yəni ailəlicə tanış olduq. Onun oğlan dostları var idi, onlar bir də gətmişdilər, biz oturmuşduq, yemək yedik. Onda mən ümumiyyəcə içki içən olmuşam. Yəni, necə istəyirəm, yəni bir oğlanı içib başın stolu qoyduğu halda mən nə dava salmaram, nə yatmaram. Həmişə də istəmişəm ki, mən də içim qoy, yellənim, yıxıldığım, ya nəsə də içki tələbatım çox olub, yəni araq çox içmişəm. Belə yəni içməsəm, əliməsin, yox. Yəni, içmirdim. O, paxmel dillərdə dururdum, əlim içi belə əsir deyirdi. Başladıq, bunun maşını var idi, maşın ustaları vardı, Riyad şəhərciydi. İndi orada da ustalar var, həmin ustalar bəs orada işləmir. Onlarla oturduq işdən sonra bu maşını düzəltdirdi, bəbə tanışdığımız olmuşdu, onlar da pivə içən idi, biri maşın sürdü, o çıxıb demə olar arada içirdi. Stolanca nəişə gəlirdim, sonra nəişə, əvvəlcə məsələn 10 gündən bir, bir aydan bir otururduq, sonra başladıq 2 həftədən bir oturmağa, sonra hər həftə başladıq oturmağa. Nəşə qutardı təbii nəşə, keçdilər dərmanlıya, keçdilər qədər yox idi, o da dedi ki, bugün gətirəcəm, sabah gətirəcəm deyib, başladı dərmanı verməyə, o da keçisi çəkirdin. Yarımsa 40 dəqiqə bir eski gəlirdi, adam yaxşı nəticə verirdi öz aləmizə də. Mən də onda elə bir gün nəyə çəkəcək, 84 kiloya qədər, 90-a gəlib çatmışdım, çox kök idim. Sonra onlar qırdanlı qalırdı da, biz başladılar ki, bəs təzə bir şey gəlib, bax kakos. Onu inirsən, çəkməkdə deyilsən dir olur. İnan Allah, mən onun bir il yarım istifadə elədim, mən hələ bilmirdim ki, pişirib vırılan odur da, yəni. Onu istifadə edirsən, yəni
Hələm də indi bu dəqiqə hal-hazırda deyirəm, yenə də qəbul edirəm. İnsan özünə narkomanın adını əzəldən sıxışdırmır. Bunları eləyəndə də elə bir sanki sıxışdırmaq istəmir. Deyir, niyə nə sən də özünə bir yol açırsan ki, axı mən deyirəm. Siz narkoman üçün ən çox problem siz nədir? O bu işə girəndən sonra başlayırız onun dərdləşəcəyi adam olmamağa. Ətrafı da ancaq narkomanlar, onların da bir problemi var. Narkoman üç şey axtarır. Pul, damar, qağız. Bundan başqa bir şey axtarmır. Yəni onların da bir gündə, yəni bir insan bunu eləyir, üçü eləməyə başladığı vaxt üçü damarı tapdı, kontrol verdi, qan gəldi. Üçü onu vura-vura, xoşmamı vurdum, bundan sonraki nə aradım? Bax, üçü onu fikirləşir. Baba, onu yəni, insan bezi, bax, həmin adama danışmaq olmur, əlində pulun olur, bax, malın da var. Deyir ki, gəl bir paltar alaq sənə, bax, ayaqqabını cırılıb, gəl ayaqqabı alaq. Əş, yox, nə inirəm. Güva ki, görsədirsən gözümü, qənaət edirsən. Sən saxlayırsan ki, sabah yenə axırında o pulu gəlir mala verəsən. Yəni, bir insan qarnına yemək almır, deyə mən ölürdüm acından. Üzəsən, mən şüşə çəkirdim, bir də görsənəm, mən şüşəyə çox nifrət edirəm, şüşədən uzaq adamam da, yəni. Deyəm, olar ki, mən Bu qədər il içində mənim çəkdiyim şüşənin miqdarı heç eləməz olar 1 qram, 2 qram. Şüşənin çox əksinə redkin narkoman var ki, şüşəyə nifrət edir. Axtar tap əlinə sarası narkoman var ki, şüşəyə vurmur. Mən heç yoxdur. Redkin deyimsə arada bir hə, istəmişəm, eləmişəm. Ölürdüm sundan, ölürdüm acına. Dedim ki, mən 10 qəpik onun üstünə xərcləmirdim ki, gedim onu mala verim ki, birdən 10 qəpik artıq verərəm, mənə mal verməz. 10 qəpik artıq verim üstündən kəsər. Nə bilmi? Çox özümə, yəni insan, onsa mən bunu eləyərək özümü öldürmüşəm də, yəni öldürməyin bir yana qalsın, öldürməyin də kubuna gəlib çıxmışam da, yəni üst-üstə arda-arda olmurdu belə. Hə, neysə, başladıq kakos çəkməyə, arada bir görüşürdü, vaxt az idi, 10 manatlıq çet alırdıq, sonra mən çet nədir bilmirdim. 18 tamam oldu, əstəfırla, 18-də mən nə çəkirdim, araq içirdim. Deyim ki, sizə, 19-un tamamı olmuşdu, hə, 19 yaşım olacaqdı, hələ 2-3 ay qalmışdım. Hə, belə başladım, kakos gəldi, təsəbən ki, bax, məmdir, kamerada çöcəyə yox, bax, bir saç, 3-4 dənə saç naziliyi, dənə, yan-yana qoy, mən onu iynədim, telefon üstündə idi, birinci bir iynəmişəm. Mən evə gedənə qaytardım, üzr istəyirəm. Evə getdim, gözüm qabaq insonasiyalar gəlirdi. Özüm özümə danışırdım, başlayırdım gülməyə. Qapını açırdım, sallığa qalırdım qapıda belə ki, özümə gələm, qorxdum. Nə yalan deyim, dedim da eləməyəcəm. Belə-belə başladım, nə yalan deyim, canım çəkdi. 3-4 gün, 3-4 gün, 20 gün sonra təzədən biri gəldi ustalar, ondan sonra biraz norma artdı. Hər dəfə, bəlkə aylarca mən bunu axırıncı çəkməyə keçib iynə vurana qədər mən bunu iynədicə qaytarırdım, iynədicə qaytarırdım. Üçün axırıncı mənim dozum, təsələn ki, sənə bu çeçələ, qadının çeçələ barmağının nazirini bir az balaca 4-5 qalınlığında üçün başladım iynə. Dədə ki, iynirdim, pulun ucuna sığmırdı da, yəni bir nazir solu qıranda qalırdı, çatmırdı. Dəqiqəsə, səhər durdum ağrıda, əl üzümü yumağa gedəndə bırdımı təmizirdim, bir belə qalınlıqda kakos çıxırdı, quruyub qalmış, elə dərəcədə çox inləyirdim. Çəkməyə nifrət eləmişəm. Nəsə, oktyabr aydı, noyabra keçmişdi, ad günüm oldu 20 yaşım, dedim ki, gedim, bıraxam hər şeyin başını, Məşədə mən birinci getdim Əsab-ı Kəhfə Naxçıvana. Orada Duz dağına qalxdıq, Əsab-ı Kəhfə anamla getmişdim, İran vasitəsilə. Onda elə bir elədim, getdim. Sən onda elə ağrı deyirdilər, mənə çap, burdum zadım axırda, elə bilirdim, qripsə dolmuşam. Mən özüm idmana məşğul olurdum, qaçıcıydım. Uzun məsafə, 21 km qaçıydım, Bakı marafonu olmuşdu. 25 minlə çox adamın içində 1154-cü olmuşdum. 3 saat 33 dəqiqə, 46 saniyə, 21 aniyə qaçmışdım. Bayraq meydanından, Köroğlu'la, Olimpiya stadionuna qədər. Qaçıcı olmuşum uzun məsafə. Axırıncı ələfələrdə idmanı bıraxacağım vaxtdadır. Aşağıda Razivakada inirdim, girdim, gördüm, qaça bilmirəm. İdmandan çıxırdım, idman yolaşlarımla yox, mənim hərbiçilər olub ətrafım ancaq. Qaçırdım, yığırdım, Nazim Xırdanla, etkidin ki, adı Edvard idi, Edik filan ki, getdi, hə, qaçdım tez Xırdanla, əsas olar idi. Ətrafım başladı dəyişməyə, ancaq bunu eləyənlər mənə maraqlı idi. Özüm də aş verirdim rəqslərə, istəranlardan. Onda pula-pul demirdim, günə 90 manat elə xərcləyə bilirdim, 100 manat elə. Onda köküydüm, qəşəng idim, görünüşüm var idi. Get-gedə başladım maraqlamağa, müzdiyyətlərə görürdü, axı başa düşürdüm. Gizlətməyə çalışsam da
sonunda iğnədən sonra öz başa düşdü. Əlim gömgə olurdu, oynadığım yerdə başım gicəllənirdi. Mən sənə baxırdım, gözüm çəpinə qalırdı. Yəni, o qədər çox vururdum ki, nə lan deyim, üzü iğnəni vuranda qapqara olurdu, doşab kimi mal. O qədər sən çəkəndə əlində pambığı da götürüb sıxırdım, əlim kreyə kimi olurdu. Yəni, o dərdə ağırmam vururdum, üzü iğnəyə yarısını dayılırdım ki, yarısı qalıb içində əlimə. Yatmışam bir yarım saatdə əlimdə belə qulib qalmışam. Bu belə dərzidən. Yəni, şükür Allah ki, elə şeylə, bax, perdozadan qayıtmışam, ağır dozalarla, ağzıma köpüyə qədər gəlir, limon dozurublar, su ilə qarışdırıb, damarıma elə ayıldıblar məni. Allah o qədər ölümdən qayıtarıb ki, məni yolun qarına atıb gediblər, görbə özü ağzıma köpüyə zad gəlib, mənim puluma kişəlilən adamlar atdılar yolun qarına, post patrol gəldi, götürdü məni, özümə gətirdi. Ən çox mənim narkotik istifadə edildiyim vaxtlar, hamiləlik vaxtlarım oldu. Mən uşağıma verdiyim əzabı, inanmıram ki, hansısa ana bətnindəykən onu versin. Yəni, mənim dövlət bunu görər, mənə nəsə eləməz, amma bax, bu dəqiqə mənim uşağıma verdiyim xoşbəxtliyi heç bir ana verməz. Yəni, kasıb olaraq, mən onu bir qarın az, bir qarına tox böyüdürəm. Ona həmişə ailəmdən gözləmək istədiyim sevgini verirəm. Düzdür, mən bir daha bilsəydim ki, mənim bətnindəki uşaq, mənim bu dünyaya gətirdiyim nəfəsdir, bu qızımdır. Mən ona o əzab verməzdim, bilməzdim yəni. İğnələr vururdum bətnimdəykən. Bax, bir də qursan səhər durdum, uşaq qarnında çabalayanda bilirdim ki, mən ağrıdayam. Mənim bədəlimə ağrı çatmamış, bax, uşaq qarnında çabalayırdı. Şişirdirdim, mən deyə bilirəm, mənim qızım tərpənir, oynayıram, ana kimi göy hissiyat gəlib mənə. Əlimi qoyuram qarnıma ki, sən mən uşaq ağrıda çabalayın. Neçə dəfə üzr istəyirəm, açılış olub, açılış uşağın düşmə qorxusu olub. Həkimə getmişəm, həkim damar tapmır ki, vırsın mənə. Uşağı diklomat dedi, nəsə bir alt ki, uşaq deyansın. Özün utanım, gördüm hamısı vəkillər başına və yəni ırçılıyır. Yəni, bir Allah bilir ki, mən həyatımda o cür utanmamışdım da. Yəni, anam mənim iğnə vurmağımı görüb. Mən o moment utanmışdım, yəni bu qədər utanmamışdım. Yəni, həkim deyir ki, ya, uşağın bəlkə sadı qalıb ki, düşmə ehtimalı var da, ölə bilər. 6 aydan az idim. Elə-elə uşaq gəldi, 7 aylıq doğuldu. Ürəyində deşiyi var idi. Ağciyərində ləkə var idi. Uşaq doğulanda bir həftə ağrı çəkdi. Yəni, həkim deyir ki, narkoman ana, istəyir, ata fərqi yoxdur. Dünyaya gələndə bir həftə ağrı çəkir. Polivom, yəni o ağlıyırdı, dayanmadan küvetin içində idim. Respublikanskada olmuşdum. İğnələr vururdum özümə, dərmanlar atırdım, kokos, patata, nələr qarışmışdı birbirinə. Mənim ağrıda olmağımı uşaq mənə deyirdi. Yəni, elə bir şeydən, mən ağrıdan çıxana kimi uşaq elə bir saat. Bax, 8 gündən əhamdə vaxt yemək yeməmişim. 8 gün. Ona mənə çatmırdı ki, sən necə birinci uşaq idi. Üzr istəyirəm, saldırsam, axı bir uşağı abort eləyəndə, yəni, diləyən uşağın olma ehtimalı çox azalır, hatta 0%-ə qədər düşür. Öz aləmdə qorxdum. Həm nə bilim, dedim, uşaq olana qədər hələ hamilə olmasına qıbat edim ki, bəlkə uşağım olsa, mən ona baxıb etmərəm. Mən bir aylığımda bildim hamiləyəm. Ondan sonra da ki, dedim həmşə, bir həftə sonra belə metronza datdım, düzəldim. Sonra nə bilim, anamla dalaşırdım, yaxınlar var, adını çəkməyəcəm, mənim yeməyimə dərmanlar atmaq istəyib, deyəsən də atıb, deyəsən o yeməyi yeməmişəm, bəlkə də yeməmişəm, ağrılarım vardı. Uşağıma elə gizli salmaq istəyiblər, nə bilim, məni avladıb nəsə də o uşağı, baxıram ki, düşünüblər məni də, yəni o uşağı xəstə olub, mən öləndən sonra da narkoman adam neçə ilə yaşayır, 30-40 ucu ya torpaqdır sonra ya da ütürmək isindən verir. Bu uşaq mənim 23 yaşıma qədər mənə görəcək, ondan sonra da ki, biri qapaz olacaq, başına çəkib, ata türmədə olacaq deyək ki, ya ata heç olmayacaq. Məndə bu yaxşı, yanındakı uşağın qızı yaxşı bir insandır, mənə sevən adamdır, yanındadır mənə qəbul edib. Yəni, mənim bu həyatda yeganə dəstəyim mənim yoldaşımdır, yəni mənim dostumdur, anamdır, bacımdır, qardaşımdır, yəni mən ondan bizim aramızda qısqancıq zəmin bir dava olmayıb. Biz ancaq bu dost kimi də, mənim paltamı niyə yumadın, mənim planı kimi hara qoydun. Yəni, mənim yadıma gəlmir əyli bir paltar yuduğum, bir qab yuduğum, bir yemeyi bişirdiyim. Yəni, mən əvvəl utanırdım, baxıram ki, bu özdə. Yəni, mən sağalım deyə bu insan hər yolu əl atırdı. Yəni, mən Allahın xoşbəxt adamıyam ki, mənə həyatıma elə bir insan verir. Mən xoşbəxtəm ki, həmin mən ölsəm, yəni, mən rahatam ki, onun atası o cür insandır, mən çox rahat olaram. Mən yuxuda görmüşdüm ki, həmşə ürəyimdə dərdlər taşıyırdım. Uşağım doğuldu, 15 gün qaldım küvətdə, mənə korona
geç etmiştim hamile vaxtı, xəbərim olmayıb. O qədər mundar yerlərə girirdim ki, narkomanlar, onlardan çöldə pul qazanan adamlardır. Dəmir dümür satdılar, 1000 dənə xəstəliyi var. Mən amma heç vaxt heç kimi pızırokunda bişirməmişəm, heç kimi iğnəsinə vurmamışam. Yəni gepatit A-dan S-yə qədər biri olmayıb məndə, heç vaxt. Köhnə bir iğnədə heç vaxt istifadə etməmişəm. Yəni o tərəfdən Allaha qurban olum ki, ağlımı əlimdən almayıb. Mən korona keçirmişdim, o da 6 ay ilə qanda qalır. Mən xəstəxana doluşa girdim, 3 gün, 3-cü gün tamamında korona deyib məni çıxartdılar. Dedi ki, mən doluşa girmişəm. Gəyə saat 12.45, 3-15 dəqiqə qalmış uşaq dünyaya gəldi. Noyabrın 30-u. 30-da keçən gecə. Təbii səhər açıldı, 8-9 mən öcə ayaqqabımı geyinib, kutqamı geyinib, güva, üzr istəyirəm, hələ mən zahılı qadın sayılıram da. Doğuşumdan heç 7-8 saat keçməyib, mən düşmüşəm Kopenhagen küçələrinə, xəstəxanına gizlin qaçmışam, şu an burada qoymuşam. Yoldaşım içəridə idi, türmədə idi, anam da işdə idi, yəni o mənim üçün kim düşüb narkotik ağrıyırdım. Doğuşuma da gələndə mənim anidən tut da ağrım, mən ondan 1-2 saat qabaq gedib Kopenhagen götürmüşdüm. Anidən üzüstəm açılışım oldu, mən tələm-təsir düşdüm, götürəndə penal olmur, ruçka qabı, kağızdan, belə parçadan düşüb, yağış yağdı həmin günü, 29 idi hələ, 30-da keçməmişdim abirin. Düşüb harada yola tapa bilmədim, yığdım oğlana, yəni orada bir dənə uşaq var, naldiyyəndən çıxıb. O mənə pul almadı, 10 manatlıq kokos, 10 manatlıq patı, çünki doğuşdan sonra 2-3 saat yatmaq olmaz, axı, qalaxma gedib ölə bilərdim. Hə, o mənə havayı göndərdi, anam da qapının ağzını dedi, dedi, o nə idi sənə gətdi, dedim ki, sigetim yox idi, siget gətirdi. Tez verir ki, doğuşda yağızlaşan qadını ayağına qoymurlar, getsin, üzr istəyirəm. Çünki bağırsaqlar sıxılır, o elə bilir ki, böyük bayra istəyir, çox üzr istəyirəm. Rağ-rağ, elə gücü gələr, ayağında uşaq düşmüş olardı, yəni Allah eləməsin, doğuş orada başlayar, uşaq düşər yerə ölər. Bir dənə mənə həkim bildi, siget çəkirəm, mənə gizlincə caza verirdi, ara getməyə, narkotik bilmirdi. Orada gizlincə fayqada çəkirdim, patımı, kakosumu çəkdim, elə mən doğuşa girdim, özümə gəldim, çünki gücüm yox idi mənim, doğuşun gücünü mən götürə bilmirdim, yəni ağırdan ölürdüm. Səhər açıldı, yerlənib, üzüm qanla gedib, başım gicəllənib, bir tər şəp-şəpdən düşmüşəm, 65-ə mindim, düşdüm düz Kopenhagen-a. Malımı aldım, dalağa etdim, bir gündə elə yola verdim. Daha axırıncı günə qədər mən getdim, gəldim, üçüncü gündə çıxdım, qaydana yaxın, üçüncü gündə xırdana getdim, o qız dediyim, onda idi, bir gün qabaq götürmüşdü. Getdim, gördüm, səhərdən zəngim açmadı, mən də ağırdan ölürəm. Getdim xırdana, qaydan boşu canam yoxdur ki, və səndə korona çıxıb, gəlmə xəstəxanaya, axtarla səni. Tutdular, paradalar korona xəstəxanasına, orada getdim, mənə kim getdim mal verəcək, qalacım ağırdı bütün günü. Getdim, oturdum o evdə, ondan sonra da başladım, 15 günə sonra uşaq çıxdı. Təzəbə ki, uşaq çıxdığı gündür, maşın bəzədilib, tanış uşağı, həmin o qız deyir, həll edib cibindən qoyaram. Maşını bəzədib, gəl aparaq, deyirəm, yox, gözlə, mən gedim, malımı götürüm. Uşağım xəstəxanadan çıxmalıdır. Mən düşüb Kopenhagen küçələrinə. Uşağım xəstəxana evə gəlib, anası uşağın evə, uşaq evdə də anası evində gəlir, girir evə. Anasana işlər, istəyir bərbəzəli maşından çıxsın, uşağın atası yanında. Mən yox, mən malımı götürmüşəm, əlimdə malına sevinirəm. Nəyə görə? Çünki malım var, bugün ağrımayacaq. Məsə, gəldim, uşağımla görüşməmiş, naxada giymişəm tuvalidim. Uşağımın əli üzünü axırınca bir dəfə doğuşda görmüşəm. Hələ mən gəlib uşağımı qucaqlamıram, öpmürəm, gəlib tuvalidə fəlqə cəlib çəkirəm. Qazanda çəkirdim onda, uzadıb çəkmirdim. Yəni, mən o mühitlərim indi fikirləşirəm, deyirəm, ay Allah, yəni, bunu görürsən, erməni heç evladına bunu eləməzdi. Yəni, mən doğuda necə qətdə olmuşam. Yəni, mən özüm-özümə bu dəqiqə baxıb, belə istəyirəm başımı qaldırım, göyə tüpürüm, tüpürüm, tüpür deyəm, öz üsvətmə düşsün də, yəni. Özüm-özümə tüpürmək istəyirəm. Yəni, bu dəqiqə məni öldürsələr də, yəni, mənə desələr ki, ya bu uşağın məsələ nəsə olacaq, ya da bu dəqiqə 3 qram deyək ki, mənim ağrım var. Ölə-ölə oturub burada, ulu yolda çıxatsın ağırda, mən onu seçərəm. Yəni, mən bu dəqiqə uşağımı o qədər bağlayam ki, o qədər peşmanam. Onu dedim, mən yuxuda gördüm ki... Gözüm gözüm uşaqdır. Hə, çatmırdı ki onda mənə. Amma indi elə bir ki, get-gedə ona bağlandım. Mən uşağın 40-ına qədər uşağın yeməyə qolurdu. O qalmış südü tullamaq əlində, qıcqırmış südü uşağa verirdim ki, başımdan eləyim. Çünki gecələr uşaq dururdu, mən də axırıncı malımı çəkmişəm, gəlir yatam. Yatdım, tez durdumsa, üzvü mən başlayacağım ağırmağa. Ağırsan da bir damcı malım var, onu çəksəm səhər duranda nə aracam? Üzvü vaxt tənzimliydim, vaxtla qoyurdum. Bilən adam, baxanlar başa düşəcəkdir, mən nə demək istəyirəm. Uşaq durur, durmaqsa, uşaq ağlayır, özümü qoydum qeydəyə ki, mamam gizat dursun, yaxşı ki, anam var idi. Həm qalmış südü soğuk-soğuk verirdim. Yəni, başım, mən
Allah mənə bu gün necə ağlamalı bəlimdən. O qədər, o qədər peşmançılıq çəkdim ki, yuxuda gördüm ki, Allah mənə deyib ki, mən deyir, uşaqdan deyir, soruşdum qızınla. Qızın deyir ki, mən anamı bağışlamışam, onunla küsməmişəm. Mən o söz mənə gəlir, həmişə yadıma düşür, inanırım ki, Allah da orada mənə bağışlayıb. Mən o səhəbimi düzəltmək üçün hər yol əlatıram. Sən o qədər vururdum iğnələri ki, əlimdə qan quruyurdu, günlərlə qalırdı. Yumurdum, eləmirdim. Belə bədənimə yaxalama bilirdim, o qədər quruyub qalırdı ki, qopardan adamın ətini didirdi. Qan axır, belə dedim, paltarımı silirdim təzədən buna, belə dedim, dedim, iğnə təzədə olsa, dizim fokusu antisanitariya sayılır axı, belə çirik. Hamilə qadın qrip keçəndə belə qorxulu bir şeydir. Yəni, uşaqda hansı bir sindroma qədər əmələ gəlir, qrip keçmiş bir qadın da uşaqda əqli geriliyə qədər qəlb çıxardır. Mən görünə ağırmışam, əlimdə qan axar. Mən özüm doğuşdan animiyayam, 34-36% qanla gəzirəm doğuşdan, yəni bu yaşıma qədər. Ya qoy, sən iğnəni vururdum, ucuba vurmuşam da, çox baş necə gedirdi ki, iğnəni vurmuşam, mal yoxdur içində, mən bunu hansı narkomansiya danışma yox. Boş-boş götürdüm, iğnəni qanı çəkirdim, dala qaytarırdım. Dəli kimi, qanı çəkirdim, dala qaytarırdım. O qədər ağır doza vurdum ki, vurdum, dil çıxarırdım özümü, gülürdüm, qışqırdım, güzgə baxıb, güzgə hərəkətlərdim, hamilə baxdı. Mən o qədər bəlkə doza vurdum ki, bir ara əlimə çox qəlb düşdüm onda. Sonra yenirdim, hava, 20 gramlıq şübhəsim başını çıxardırdım. Əsafrullah, iğnəni saxlayırdım burada, şübhəsinin arxasını çıxartdım. Hamısını hava çəkirdim, batırırdım, havanı vurdum ki, ölüm. Çatmadı ki başım, özüm malı vurmuşam, çox vurmuşam. Ağırdan çıxmışam, özümdən girmiş, yerlənim. Dedim ki, əlimdə qalırdı, iğnə yatırdım, nə bilim. Laxta qanı, əlimdə donurdu qan. Düşə bilmirdim, hər dəfə vururdum, batırdım iğnəni, damara düşəmirəm, qan yığılırdı içindən, çıxardığımda düşürdüm damara. İğnə çıxdı, təzəm bir də axtarırdım. Yığıla-yığıla qalırdı, qan quruyurdu, olurdu ciyər kimi, toğu ciyər, insan ciyər nətər olur, onun kimi şey. Onu vururdum, damardan keçmirdi, şprisdən çıxmırdı. Təsəvvürün ki, belə səs çıxa-çıxa, ucu nazir axı iğnəni, onun içindən çıxmır. Damara da vurursan, gedir qalır dəri altında, damarın içində tromblaşır. Onun qidam üçün ürəyə getsə var, yerimdə qalıram. Dəri altından qalxırdı, bir belə çirk olurdu, absiz. Əlimi sıxırdım, şprisin ucu kimi çirk belə sıxırdıdı çölə. Hələ də bu əlimdə onlar çirkin özü qaldır, istəməzəməmişəm. Qorxanıcı ağrıdır. İqlomaniya deyilən bir şey olur adamda. Uca iğnə vuran adamda iki ağrı olur. Bir malın ağrısıdır, bir də iğnənin. Bir də sən malın var, vurmasan iğnəni, boş-boş iğnəni batırırsan, çıxardırsan. İğnəni hiss eləmirsən. Əksinə, batırmayan da əsəbləşirsən. Xoşlasın ki, o sənə batsın. Uca onun ağrısı sənə çatmır. Belə istədiyin kimi batır, yəni sənə təsir eləmir. Sinirlər ölür. Səhvən buzu yeməliyən vaxtlarımda elədim, tuvalet edim, bu yeməliyədini hələ görməmişdim. Sən eləyirdi, tam gəzə bilmirdi, qaldı, qalxıb otururdu, hələ addım atıb gedəmirdi. Mən öz evimdə bu tuvalet edim, qapında evdə heç kim yox idi. Bir gördüm ki, uşaq sən demə o boyda yolu yeməliyib gəlib, əli ilə qapını belə açdı. Mən də ərimdə, yenə burada. Mən həyatımda axırıncı yeni ötüpürdüyüm oldu. Ya ondan sonra işləmişəm eləmək, risk verəmişəm, alınmıyım, yəni etəmiyim, o həmin o sizməksiz zahir eləmirəm, yəni o uşağın mənə diqqətlə baxmaq, yəni ona çatmadım, mən onun qabanda çox pis utandım, yəni. Təsəvvür ki, o moment atdım iğnəni, ağrıdan ölürəmə heç nə yoxdur, mən onu vurmadım, iki təpə idi ki, mən özümə bunu elə bildim, Allah o gücü mənə verdi, elə bir ondan sonra mən ayıldım. Şükür Allah, bəlkə o səbəbə bir də təkərləməmişəm. Görsün, üstündə neçə aylar keçib, burada bax, absizlərim var, burada göğərtilərim, yəni sizə görsədim, burada da əlimin kəsikləri var. Bax, burada göğərtilərim, qaraltılarım, bax, şişkinliklərdir, heç biri getmir. Əlimin üstləri, bax, iğnələr damızı deşilməkdən. Yəni, bu dəqiqə mənə iğnə vurmaq istəyirlər, bir dənə damar yoxdur. Heç bir damar tapılmaz. Burada daş kimidir.
Hələ bura deşiri təzə var. İçi çirkdir bunun. Heç təmizləməmişəm. Qalıb elə. Başqa bir yerlərimə vurmamışam. Vay vay. Yəni o üzəsən, yəni boyuna falan onlara etməmişəm. Nə etdim canım? Məşədə getdim. Hər şeyin başı buraxmaq istədim. Məşədə gələnlərə götürdüm 2 dənə 20 manatlıq. Onda yarım qram, 1 qram başım çıxmırdı. 20 manatlıq çətdiyə. Aldım, məşədə gedənə qədər dedim eriyim. Ondan sonra tüpürüm qaydım. Yo, mən özüm 22 yaşım deyək ki, mən bu yaşıma qədər həyatımda 2 oğlan olub, belə pis çıxmasın. Biri həmin o məşədə gedənə tanış olduğum bir də yoldaşımdır. Yəni mən özüm idmana başlamışam, oğlan kim olmuşam? Mən oğlanla sevgili olum, ailəmim, mənə çatmırdı o şeylər. Ha, məşəddə yolda tanış olduğum buyla, budan arxamdan çıxdım. İynə vurub atdığını demirdi, çəkdiyini deyirdi. Yolda qoşuldu mənimlə bunda başları çəkməyə. Mən də qoşan pulla getmişdim, 4-5 manat pulla getmişdim. Anam elə bildi 100 manatla getmişəm. Belə yığmışdım ki, oradan gələndə camaat üçün nəsə gətirim qonaqlar da, zəvvar kimi gələcəm, qonağım olacaq da indi. Heç nə, getdim orada tanış olduq, oradan başladı patı, kakos almağa, şişə almağa oradan. Metadon 20-lik İranın. Mənə pulumu alırdı 100 manat, 50 manat. Halbuki orada qəpik quruşu idi, nə qədər pulumu yiyirdi. Getdi, aldı, ora çəkdi. Nəsə biz gəldik Bakıya. Dekabrın 25-i idi. Otururdu biz, o Sumqayıtda qalırdı, Sumqayıtda gedirdi. Oturub orada, bunda quruğu var idi. Mən içdiyi pul gətirirdim. Bu başlayırdı, nədə onadır. Ətrafını doldurmağa pul gətirdi, 80 manat, 100 manat gedirdi. 1 qram, yarım qram. O dostunu ağırdan çıxardırdı, bu dostunu ağırdan çıxardırdı. Hamısı da iynə vuran idi, birdən biz çəkən idi, mən iynəyirdim. Dekabrın 25-i idi, 17-dən maşınla gəldi dostu. Adı da yadına çıxdı, Orxan, neydi Orxan dostunun adı. Əmin Orxan adı Xəlifədir. Bir dəqiqə dalaca Sumqayıtda qalır. Mindi maşından o yerdə başladı, ilk dəfə bax orada gördüm. Buzroku atdı, büşürdü, elədi. Deyirəm, bu nədir, limonduz niyə vursa ona? Deyir, bəs bu belə açılır da. İnsulinlə sağ əlim idi, səhv etmirəmsən, həmə bu əlimə. Noyetin arxasına orta belə dayanacağı qoy, orta yoxdur. Əlimi qoydum buna. Birinci mənə vurdular ki, birdən özləri vuranlar başa gedər, mənə vura bilməzlər. Mənə vurdu, mən də çəkə-çəkə dozam çox idi deyə. Bunlar da mənə qorxular yenə az çox vurmağa. Çox az vurdu, təsirləmədi, heç nə dəyişmədi məndən. Bir yenə, çünki çox az vurmuşdular. Dedim, mən nə olur bunu deyirdiniz, mənə belə gülə-gülə. Bir yarım saatdan sonra bir də eyni qədər vurdular. Yəni birincini tulla, bir şey çatmadı. Səhəratsanı gördüm ki, çəkəndə iynəyəndə məni nə qədər saxladığı vaxtı bilirəm də. Görürüm ki, iynədən sonra mən bu dəqiqə ağırmalı idim, amma ağırmıram. Deməli, iynə çox saxlayır. Deyib özümə, bax, ilk səhvi burada atdım. Səhər günü xırdana gəldim. Həmin qız var idi, dedim, mənim o kruqunu atmışdı, Nazım İcad. Hə, o gəlmişdi ki, desin ki, bu Fatiməni, yəni fikrin ciddi desə, yəni ailənlə danış, yəni bu Fatimə bizi qorumuşuq, belə bir söhbət eləməyə gəlmişdi. Mən də 2 dənə onluq set almışdım Nazimin xırdanının. Getdim tez girdim apteka, 2 dənə insulin aldım. Bir də qo apteka girsə mənə heç o insulini verməz. Mən onda bilmirdim ki, insulini hər apteka hər adama vermir. İnan mənə o çatmırdı. İnsulinin şəkər iynəsi olduğunu mən sonradan bilmişəm. Evrim immunun arxalarına satırlar. O qədər sapalmışam mən. Getdim insulin aldım, tez girdim, oturmuşdu kafedə. Dedim, Allah qəlbə, bunun bir şey vıraqda nə olar? Bax, belə bir yazıma gəlir, onun üstü qaça-qaça getməyim. Nəsə götürdü, büşürdü qoşunca tualetdə. Mən tualetin içinə girdim, bu tualetin qapısının çölünə dayanmışdı. Əlimin qapısından belə çölə çıxartdım, bunu vurdu. Bax, o mənə təsir elədi. Düz, mən neçə saat belə yerlənə-yerlənə başımı qalmışam. İlahi deyir, sənə nə olub Fatimə? Deyirəm, heç nə yaxşıyam. Dekabrın 29-u, kristalın, ikinci kristala getmişəm. Yeni il günüdür, getməliyəm, çıxışım var, qarqı çıxışı eləməliyəm. Qarqız istəyirdim. Ayağına girmişəm, arxadan bağlamaq yadımdan çıxıb. Özüm bişirəm, təsəvvürlə, mən bilmirəm. Hesab edin ki, bir belə oğuş duzu tökmüşəm, boydum onun içinə. Yəni onu dilimə qoysam, bəlkə gözlərim yerini dəyişir, o qədər turş bir şey. Bilmirəm, axı, oh, bax, sudur. Yəni, bilmirəm, onu vırım, vırmayım, dabara da vuranmıram. Vuranmamıydı, o qız girdi içəri, gördü, anlama getdi, dedi. Anam dəli oldu, niyə beləmsən, niyə belə? Mən də başladım, gördüm, ailəm üstümə gəlir, anam başladı mənə döyməyə, üstümə gəlmələr. Başladım ağzıma gələni vurmağa, götürdüm, boş-boş hava çəkib vururdum, bilmirdim, başa düşüb, pişirə bilmirdim. Ala çiy, ala yarımçıq, başladım əllərim belə qozlar kimi, qoza-qoza başladı şişməyə, dəli oldu, başladı çürümə. Tez getdi, anam mənə narkoloja yazır, fevralın 3-ü girdim narkolojaya, yatdım, 20-si çıxdım oradan. Çıxan kimi 3 gün. Mən naltreksini attım, onun tabletkası olur, suyu olur. Bir də tikilir 6 aylıq beldən, qabağdan vuran. Ki onu vuranda, yəni ya vuranda, ya çəkəndə, ya iynəyəndə fərq yoxdur. Çəkəndən bilmirəm, ya vuranda, iynəyəndə. Ya psixoz verirsən,
əks təsir edir. Yəni neynə söndə bunun alt reaksiyonu daha güclüdür. Ya komaya düşüb ya da ki ölə bilirsən. Yəni amma o mal sənə təsir etmir. Mümkün deyil də yəni. Mən 3 gün dözmüşəm, o tabletkaları atırdım. Elə bir listə 80 manata düşürdü. İçində 5 dənə var. Nəsə atdım onu, getdim narkoza tanış olduğum qız vardı. Adı Aysildir. Getdim Nərimanovda Metobakın arxası qaldı. Getdim ora. Bunun bir dostu vardı, gətirdim onu. Qəşəncəni doğubur, bir belə mal vardı qabağımda ki, yarım kiloya yaxın. Nəsə qəşəncəni bir şeydim, girdim ayaq onunla vurmağa. Ay, düşə bilmirəm damara. Axıb bitər, insulinlə düşdüm, vurdum. Başladı ürəyim çırpınmağa. Yəni mən desəm, azı bir 250-300 var idi mənim təzyim. Yəni, oturub mən saya bilmədim ki, mənim ürəyim necə döyünür. Gözlərim qabağı qaraldı, ürəyim getdi, mən yıxıldım yerə. Bir də bəlkə 3 saat, 4 saatdan sonra bunlar naşada spirtini axıraxın ağlarına girib ayıldıblar. Psixozu yəqin komi falan düşmüşəm də yəni. Yadıma heç nə gəlmir, vurduğum, bişirdiyim yadıma gəlmir. Artı bir 2 gün, 3 gün sonra mən xatırladım, gör mən necə psixinə qoydu. Ondan sonra atmadım o dərmanı. Həmin o xəlifə dediyim, təzən yenə ona qoşuldum, başlarını təzən vurmağa. Yenə aksizlər, bu da mənə dedi ki, mənə gedin müalicə alın. Gələk evlənə, düzəlsin hər şey, bitirək söhbəti. Okey, razı. Bu fevral ayında, mart ayının əvvəli, azıcık fevral ayında getdi, mən çıxan kimi bu getmişdi, narkoloji. Mart ayında bu çıxdı. Çıxandan sonra da ki, mənə axtarmadı, danışmadı. Xəbər göndərdi ki, hər şey bitdi, qutardı, mən həyatımı dəyişirəm. Yazıda pul yoxdur, xeyş dəmirəm, eləmirəm. Ondan söhbət bağlandı. Sonra mən yoldaşımla tanış oldum. O ilk tanış olduğum gündən, yəni, mənə dərman gətirdi ki, sağ ol. Bizə maddi dəstək yox, mənəvi dəstək lazımdır. Yəni, narkotik, həmin bu etdiyimiz zəhrimar. Sağalmaz, sağalması demək olar, bəlkə də qeyri-mümkün, nə bilim. Bax, səbirlə, beyin xəstəliyidir. Mən belə düşünürəm. Yəni, bir şey ki, sən narkotikdən çıxırsan, bədən təmizdir. Deyə bilməmsən ki, bədən tələb eləyir. Hətta siqaret çəkmək belə istəmirsən. Bədən tərtəmizdir, qanda bu dövran eləmir, qanın təmiz yuyulub, hər şey qaydasında. Sən əgər bunu istəyirsənsə, birinci nəfsivə qayıb gələmirsən. İkinci, beyində hipofiz vəsi deyilən bir şey var. Bax, o da da insanın, o, nə bilim, kaş ki belə bir şey olaydı, insanın beyni belə format gedirdi. Nə bilim, bəlkə o cür mənim yadımdan çıxar. Sizin çəkilişləri mən çox baxmışam, ən çox da mənə əvəzləndirən o oldu. Yəni, necə insanları kömür. Dedim ki, bu dəqiqə siz olmasaydı, hansı narkoma gedib kimə öz həyatı haqqına danışar, özü açıq. İndi mən qadın xəyalığım, yəqin ki, mən başa düşərlər. Yəni, öz uşağıma görə, ailəmə görə mən bunu edirəm, yoxsa mən yox, mənə bunu edənlər utansın. Bizə niyə deyirlər ki, onun satan olmasa, bax, sigaret də 2 manatdan qalxır ki, 20-yə gedib 20-dən alırsan, 2-50-dən alırsan, hə qalxdıca, bunun kökü kəsilsə, olmayacaq, eləməyəcək. Dövlət metadon suyu verir də, iç. Gedib onu da yazdıraram, qutarar. Bunun gətirənləri niyə bağlamırlar, bizi niyə tuturlar kəfər? Bu gətirənləri kəsinlər, kökünü düşsünlər. Məncə, hər kəs kimin keçirdiyini gözəl bilir, hər kəs qaçaq yolu haradan keçir. Bir yolu var da, İrandır da, İrandan başqa hara keçir, bu İranın yollarını bağlasınlar. Ermənistan nətər bağlıdır, bağlasın bu İranın yolları. İrandan bizə nə bax, xeyir gəlir ki, göğə. Məndən çox bu dəqiqə həyatda sağlamaq istəyən adam yoxdur. Bax, keçən dəfə oturub bir şeir yazmışam özüm. Oxuyum, doğrudan. Amma pis olsa üzümə vurmayın, yaxşı. Tamam. Nasıl, neçə gündə yazmışam, bax, yoldaşımın deyirəm, mənə qulaq asmır, mən də acıq onun yanında oxumurdum. Hə. Bunu özümə aid demişəm, adı Ağ Ölümdür. Çünki kakusun acı yolu tapmadım, məncə Ağ Ölüm narkotik sayılırdım. Hə. Güclü bir qadındır, bax nələr gördü. Ağ ölüm adlanan tələyə düşdü. Bundan çıxış yoxdur, söyləmədilər. O hər gün ölərək yaşayıb gördü. Bu yolda ilk addım bircə tüstüdür. Bir insan özünə nələr edərmiş, onu bu həyatda necə küstürdü. Bəndə də Allahdan ölüm dilərmiş. Allahdan hər gün, hər saat kömək istədi. Onun da siz kimi xəyalı vardı. Tanrıya sığınıb ümid bəslədi. Necə ki, hər şərdə bir xeyri vardır. Bu, ona sınaqdır, keçəcək bir gün. Onun da üzündə gülüş saçacaq. Ağ ölüm adlanan bu bataqlıqdan, şükür ki, yuxudur deyib qalxacaq. Məcəsudur, o bacaracaq. İnşallah, inşallah bacaracaqsınız, biz də dəstək olacaq. İnşallah. Yəni, əlinizin gəlmiş köməkliyi eləmək. Çox sevinərəm, yəni. İnan ki, onu mən yerə vurmaram da, həqiqətən, çünki bir balam var. Ondan sonra deyirəm, Allah yoluna gedim, namaz qılım, Allah çox arzumdur, yəni. Nə bilim, inşallah yaxşı olar. Mən düşünürəm, hər şey qaydasına düşəcək.
sizin insanlara etdiyi yaxşı olaramısın görmüşəm də. Yəni Allahım dostlar, heç bir narkoman, bəlkə mən fikir verəm, bütün narkomanlar hamısı siyamız o qədər rahatdır. Mən gözləməzdim də. Yəni mən özüm heç inanmazdım ki, çağıraram sizi. Mən kiməsə bunları kənardan yad demirəm. Mən sizə doğma kimi danışıram. Bir insan sizin etdiyi siz bir şey o deyək ki, o reabilitasiyanı qoyaq qırağa da. Yəni bir insanın oturub dinləmək kimi o qədər gözəl bir, ondan yaxşı bir şeylə görə ola bilər həyatda ki, yəni, nə bilim, çox sağ olun hər şeyə görə. Başqa bir sözüm o heç vaxt ola bilməz. Allah kimi olsun, yəni sözümü yerə salmadınız, gəldiniz. Gözəl görəcək qız uşaqdır. Hocam, hə, bunun, necə deyələm, buna görə gəlmişəm mən əslində. Çox sağ olun, bilirəm Allah qədər. Düzdür, yəni, istəmərəm ki, bunun anası, gözəl uşağın anası, gələcəkdə narkoman olsun, narkotik vasitədən qurbanlı olsun. Çox sağ ol. Və siz əgər belə olsa, sizin uşağınız da elə olacaq. Əlbəttə ki, mən anam elə olsaydı, utanmazdım. Əlbəttə, heç bir günah yoxdur, heç bir. Heç bir günah yoxdur. Səhəbin nə günahı var? Əksinə, mən o qədər şeydən qutarıb, həyata yaşamaq səbəb yaradı bu məndə. Allahın özü. Təşəkkür uşaqdır. Gözəl gününüz olsun. Allah bütün bağları saxlasın. Sağ olun. Yəni, mən sizdən də xahiş edirəm. Tələbiniz olsun. Bu uşağa görə, yəni, müalicəvizi güclü ürəkdən davam elətdirərsiniz. Başlıyorum, əlbəttə ki, əmriniz olsun, fərq etmədi mənə. Ay, can, can. Gəl. Gəl. Gəl, qutuyorum. Getmiyorum. Getmiyorum.